Salam dostlar. Far Cry 4 2014 yılın oyunu kaldığımız yerden bölümümüze devam eləyək. Her dəfə deyirəm final o final bölümüdür bilmirəm. Bu sefer de deyəcəm finaldır ya yox bilmirəm. Gedək sujet tərəfinə. Amita görək bizə nə deyir. Amita buyur sözü de. Baş aşağıdır nəsə. Amita, ataş. Да, все подевались. Hamı deyir hara yox atışı. Всех калеши. Калеши, ya deyir. Предстоит решающий бросок. Все? Или ничего. Сабал расколол золотой путь. Он подставил под удар наше будущее. Все, хватит. Ты просишь меня? Я прошу убить его. Я всегда так на формулировках Аджай. Не дай ему ускользнуть. Ты принял мою сторону. Неужели ты думаешь, что он простит тебе предательство? Нет. Сабал должен умереть. Аджай. Осторожно. Ты нужен золотому пути. И мне. Яхши я крафтер, а дерьмо я дала азмса. Кызыл дырьяла дала азмса, и мне дала азмса. Белилек. А, орда да, онда. Belə eləyək. Deyir ki, sabalı öldür. Sabalı öldürək, öldürməyə də burası yazıq. Peyqan zəni vurdu, baş xarab. Peyqan baş xarab, zəni vurdu. Я почти вижу отсюда, как ты хмуришь. Чего тебе, Peyqan? Ну, что за тон? Звоню узнать, как ты там без меня. Слышал, у вас там вспыхнула небольшая ссора. Должно быть нелегко быть в эпицентре. Выбор — это всегда трудно. Поверь, я через это проходил не раз. К нашей с тобой вязчей пользе. Например, Юма. Чтобы преподнести ее тебе, мне пришлось на телевидение идти. А я его ненавижу, то ли дело радио. Но тебе... О, тебе повезло! Мне было трудно выбрать между вами, но я выбрал правильно. Увидишь? Конечно, ты занят. Надо всюду успеть и везде разобраться с дерьмом. Не мешают. Но не забудь. Выбор влечет последствия. А ты яхши, яхши, гет. Давай, братан, дай тоник. Давай. Peyqan zəni vurmuşdu, giz-giz danışdı, mənasız yerə danışdı. Sabal никогда не откажется от твоих верований. Если оставить его в живых, он рано или поздно поднимет мятеж. Причем скорее рано. Убив его, мы объединим Золотой Путь и не допустим новой гражданской войны после разгрома Peyqana. Так будет лучше для Кирата. Когда придет время нажать на спусковой крючок, я верю. Просто совал с одном деле, просто навели. Сава, Ардаса. Gedək görək Sabala neyniyək Sabal neyniyək səndən ay Sabal. Hə öldürək səni Sabal. Hə Sabal nə deyirsən qadaş. Qadaş Sabalçik. Malçik moy. Kofeni qarışdırdı. Её затея. Или сам вызвался? Ну и что ты делаешь? Ты наплевал на все, что создал твой отец. Поздравляю тебя! Теперь наша борьба потеряла смысл, и это все из-за тебя. И что самое страшное, брат?
Ты отдал все Амите. Энд корпусу. Амите. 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 Что, она спасет Кират? Как? Подел Кират классы ледяк. Засадив все опиумным маком, обрекая людей на жизнь Наркос, в фабричных городах, где единственная свобода — это нищета. Создав страну равных возможностей, где каждый раб. Отец Кутарджирайч. Думаешь, о такой стране мечтала твоя мать перед смертью? Так что ты сделаешь, брат? Öldürme, öldürme. Ben hiç sevmiyorum ama hiç öldürmürem. Neye öldürmeyse bağlı. Koy yaşasın da. İdi. Sus git. Ne öldürürüm seni. İdu, brat. Gedirəm, kardeşim. İdu. Sen niye öldürmeyse bağlı. Yaxşı adamsın. Forrest'a giz-giz fikirlerim var ama... Ara getdi. Hı? Su getdi. Я убил Сабала. Мен Сабалы öldürdüm. İnana bilmirəm. Прости, Аджай. Это надо было сделать. Только вот от этого не легче, не так ли? В любом случае, сейчас нам надо спасать страну. Ага. Амития мэцбур эле демэли иди, Аджай. Башка варианты йок иди. Чунки Аджай... Сабалы... Яни, Сабал да бізе чок шей өргеди. Бу йолда кетмейді зад. Она гёре, яни, Сабалы нея гюр өлдірэш. Сабалы өлдірмэлік. Сабалы нея гюр өлдірмэлік. Ебі йок. Сабал чықты гетти. Йолдан... Bilirsiniz ne edirik? Gedək, harada xırda misiya var. Onları keçək, balada kiçik misiyaları. Düzdür. Əvvəlcə sataq nəyimiz var? Sat, sat, sat. Sat, otlardan başqa təbii ki. Geldim. Eşitirəm sizi. Aha. Koordinatlar deyir göndərirəm. Burada deyir, ətrafda canavarlar var, ehtiyatlı olun. Deyir, yaxşı. Eləyərəm, ehtiyatlı olaram. Söy. Hoppa. Şurada 7 metr minayla gələk də düzdür. Oho. Aha. Az qalıb. 130 metr. Öndürə gedək. Кошак. Их
Трудно засечь. Да. Слушай внимательно. Их выдаст рычаг. Тыри, беги, беги, волк! Окей. Осторожно! Кошаш. Не думал, что волки так агрессивны. Кошаш. Вообще нет. Ага. Беги, беги, волк! Осторожно, осторожно! Каша, чештич. Все будет в порядке? Спасибо, благодаря тебе. Дай мяс. Uyuyacağım, bu içeceğim. İçeceğim değil, içmeye lazım. Bunlar da alkaşlı bir şey olmamış, ileri içmeye lazım. Ne içirsen. Minanı götürdük. Minalarımızı bərpa edək. İkinci mina. İkinci mina. Okey. Okey, səndən də mina götürək. Vaaav. Aaa, bak da mis. Şo, bu misyanı da böyle keçdik. Gedək növbəti misiya. Misyanı yerinə yetirməyə. Okey, deməli nəyimiz var? Nə qaldı daha doğrusu? Aha, burada iki misiyamız var. Gedək bura. Düzdür. O iki misiyanı da keçək orada. Что там с пчелами? Ты поможешь мне? Арни отняла мою ферму. Поблизости нашли золото. Меня выгнали. Яхонда дель кызыл таплар мен ферма амдир шелбер. Тюгьян эльбер яхонда кызыл таплар мен дир рехтелендер ферма да. Дирмен кеме эльберса. О, филлер менин достумду. Filan bilməkdən də ötürü Umeniya var, o skill, onu açmaq lazımdır. Onu da açığıma görə minə bilir. Oy, oy, oy. Fil deyir, burdan çətin düşərəm mən. Aa. Okey. Gedək görək nə olur. İrəli. Az qalıb. Aha, o silahla öldürməliyəm. Ayda. Bu öldürdüğümüz adam da şey Winchester'la öldürməliydik.
Eviyor. Че. Кошек. Поиск прекратить, но будьте начеку. Ой, неделя. А, кошек. Ага. Какую прожарку любим? Ага. Кошек görüldü, ama zaten propalini bulma. Demeli... Обожаю сварки! В атаку! Окей. Okay. У меня на мушке. Они заплатят. Окей. Birini öldürdüm, çıxdı əldən. Aha, mən yuxarıdayım, gördülər məni, evi yox. Okay. Aha. Okay. Qəşəng. Kaçmaq lazımdı. Sizi xırda-xırda elə götürəcəm amca. Xırda-xırda. Алла. Кашан, вирус с вами гелир. Окей. Сбежал. Из-под земли достать, ублюдка. Архатам бита фуранах. Görmemeli.
Я тебя в собственном соку зажарю. Alada öldü, öldü. Aha, arxanıza gəlirəm. Şəklini çəkək ki, yəni öldürdük. Qəşəng. Bir də gedək ora, pirmişin. Orada bir dənə zadaçamız qalıb, onu da keçək. Qofemizdən də çək. Знаю, как и благодарить тебя. Әлімізді олымнар сатты, қашек. Все нормально. Солдаты не понимают. Золото не нужно, а мёд. У нас большие проблемы. Медведи напали на лагерь. А ты что, мэн? Хардасыз. Отдай на связи. Где ваш лагерь? Высылаю наши координаты. Ой, он рычит, он близко, быстрее! Я бütün gücümden səyə gəlirəm. Getdik, getdik, getdik. Алло! Огромные, но быстрые. Используй против них. Ага. Можешь гранаты, мины, коктейли Молотова. Алло, да, алло, алло, алло. Теперь здесь спокойно. Да, и можно спокойно вывести людей. Что я и делаю? Deməli növbəti missiyamız, növbəti missiyamız.
Gedək ora növbəti missiyanı yerinə yetirməyə. Aha. Unika orijinaldan silahdan bunu götürürük. Çıxdıq evdən. Если бы не пришлось воз... Ət lazımdır. Ət lazımdır. Kolimatinadar. Ups. Ovçuluq eləyə biraz. Təmiz ət, silah dəyməmişdən, yəni oxlanacaq. Qəşək. Yoxdur ki. Qəşək. Qəbir. Bu iki. Aha. Buyur. Suyun altında sənəd var. Davay, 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 getdik. Getdik təpiyə. Aha. İsimetri qaldı. Vay, vay, vay. Metr. Bəbir, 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 bəbir. Arxamıza gəlir, qaçaq, əti qoyaq. Ha, niyə bu? Ala da, ala, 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 ala. Qəşək. Əti qoyaq bura. Okey. Hmm.
bir de ora gedək, bir sıra bir şey indi lazım. Ayaqla getsək vaxtımız çox uzun olacaq. Gedək o zadaşanı yerinə yetirək. Nəyimiz var sataq əvvəlcə? Okey. Okey. Harada Samabala? Harada gizlenmişsin? Ha burada. Geldi. Ben kardeşlerim ölüp. Так, успокойся. Зачтешь? Что случилось? Что-то вернул. Армия короля сливала отходы в пещеру на нашей земле. Где бы 250 метр, без пиада едем, да, Беленсина. Это вообще, не надеюсь, где-то это. Artıq 190 metr qaldı. 150 metr. 130. 110. 100. O, az qaldıq artıq. Oy oyuna sürətli qaçdı. 50 metr. 40. 30. 20. 10. Çatdıq. Okey. Qadyuk nədir? Unuşturuş bizə qadyuk bu etə oblastı. Bu oblastda bir bütün qadyukları öldür. Qadyuk bilmədim nə idi. Gedə görək nədir qadyuk. İlan. Bu biri. Bu ikisi. Bu üçü. Bu dördü. Sılıyor. Hayda, ne dedim ben? Həmin kişinin qardaşlarıdır. Gərək məni öldürsünlər ondan sonra. Adı qalıb. Oy, qəşəng. Artıq ilan qalmadı, tərtəmiz. Gedək o biri evə. Okey. Vuuu!
Окей. İçeride o. Aha. Valla. Будет больно. Не знаю, что там и что. Мы сможем! Кошачь. Я народу положил несчастье. Ага. Все чисто. Хорошо. Başka ne zadaçası var, misyası var. Başka. Aha. Burada var. Gidiyor ha. Изучить навык наездник на слон. Филин навыкин дейр. Aha. Bir, iki, üç tane kafa var. Görüyoruz aslında kız. Yok lazım değil, fırsatı böyle aldık. Sen zaten misya ve misyana göre gelmiştin. Я помогу. Благородный человек. Человек-паук. Окей. Но один в поле не воин. Там солдаты по всей деревне. Думаешь, ты их прогонишь? А мне не прогонишь, надо. Ладно, меня даже. Окей. Ага. Низельный метр. Aha. Gözümüz açılsın. Yetmiş metr. Elli metr. Qır. Otuz. Yirmi. Əvvəlcə silahı götürək. Nə verir? Hansı silahla öldürməliyik? Nəyini öldürməliyik?
Yok öyle. Elimde çeliştirme boyutta öyle. Ага. Прощайся с потрохами. Кошач. Ага. Это наш бой. Жалкая тварь. Огонь не прекращать. Ay da bunu öldürmeliydim. Gemendiri öldürmeliydim. Gemendiri. Kofeden çek. Aa kofe ala. Az kofe. Bak kofe. Aa bak kofe. Altta alanda Nescafe ve Maccoff'un ikisinde bir yerde alırım. Birini bundan çıkarım, birini de ondan çıkarım. Geçen ala datları var. Okey. Hı-hı. Oho, ben neydim öyle? Bir sen neydim öyle mi? Çıkmalıyım tepeye. Hı-hı. Tepeye çıkım, ayda çıxa bilmirəm, zibilə qalsın. Ben necə eləyim? Ha, çıxaram, çıxaram, qəşəng. Okey. Ha, biri oldu, biri oldu. Wintoff qonan öldürməliyəm. Başa düşdüz. Ooo, bir də orada, 3 səfəri. Konkret bir yolda öldürmeliyim. Oho. Sonra baş yoxa çıxdı. Sonra kim deyə məni görür oradan? Aa, oradadır, gəl bura. Yox, bu da getdi. Qalx da boyu yerə soxum səni, qalx da.
Окей. Ой-ой-ой-ой-ой. Nəbs vurur, lahi. Dəhşət vurur, ha, dəhşət. Dəhşət. Ага. Окей, getdi. O zaman növbəti sniperin şəkli. Ala. Qəşək. Gözəl. Keçdim zadaniyanı. Oho. Növbəti zadaçımız, missiyamız, növbəti missiyamız. Aralardan qalmayıb iləsə. Əslində belə vələr var, maşın sürmək zad, belə zadaçılar var. Prosto onlara getmək zülümdür, gedib dağın başına çıx, nəm deyil, zırt pört oyanmayan. Əldə böyle bir şey də var, bomba, onlar da qıraqladı. Avan postuza yaxın olan zadaça bizə lazımdır. Düzdür, ikisi var buradadır. İndi bura necə gedək? Bura belə girək, oradan da oraya gedək. O ikisini də eləyək, bu bölümümüzü bitirək. Герат. Аджай рос ничего не знаю. Не знаю своим. Bizə ox lazımdır, oxu götürək, düzdür. Oxu götürək, o missiyada çünki ox istəyəcək bizə. Arrujiya. Aaa. Çaşı bəlim dəyər ora. Özürürüz sayın. Lazımdı bizə, maşını götürdü, iyi getdik. La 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 la. Getdik. La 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 la.
Harda sizsiz? Evin içinde siz. Ha, buradan gire. Парень, мне конец. Нет, правда, конец. Ты Гюрек. Эй, брат, может, ты поможешь? Может. А в чём дело? Олавляр. Окей, yetdik. Getdik. Getdik. Вы слушаете радио Свободы. Вы знаете, что радио Ирана говорит вам мне. Gedək misiyanı yerinə yetirməyə. Meymunları minan alıb, onları... Aha! Səhər təmizlədik. Oy, bu da maşın sürməyə, ürəyim sıxıldı. Gəl, gəl, çıx, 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 çıx. Aha. Qaşək. Başqa var?
Deməli, nə edirik? Növbəti harika çıxdı. Ha, burada. Gedək o bir misiyanı yerinə yetirək. Allah. Allah. Getdik. Girək növbəti missiyamızı istəyək. Хлас следом сады, алло. Привет! Я помогу. Последняя просьба умирающего закон. Ты поможешь? Альба, ты помогу, вот ведь. Окей. Düştü. Güzel. Ben özüm öhtesinden geldim. Daha indi gelirler. Siz... Güzel. Şu. Охотится Яко. А, Яко öldürmeliydi. Look, arbalet, что вы добрался, мы смесу. Look, ay, da arbalet bundan bir dəfə qəşəydi. Яко biz indi hardan tapaq? Dört tane özde, cizbeserler ha. Ardın tapım ben dört tane. Deliler, dört tane de cıyak tap. Aha. Yakın biri hazır. Okay. Aha. Bu da ikinci yak. Birin görmüşük, zamet qalamışıq de o başda. Aha. Başqa yak yoxdur. Onu zamet qalayaq ki işimiz rahat olsun. Yerə düşməyin yeri də yoxdur. Aha.
O, yerə baxıram, yerdə yakmaq yoxdur. Orada öldürdüyümüz yakın meyid idi. Aha! Güzel. Güzel. 3 tane yakımız oldu. Bize de ikisi lazımdı. Aha. Yaşak, öldürdüm yakın birin. Yak. Yak. Sen hara bırakıram? Bu da yak. Yaktın beni, yak. Yak. Sır aradan. Gedək xaldeyə qoyaq əti. Aha. Gözəl. Belə oy sevərlər, bu bölümdə yekunlaşdıraq bitirək, növbəti bölümdə görüşünə dək, şərhlər yazın, videonu bəyənin, videolarımı paylaşın, YouTube üzərindən, yəni olduğunuz sosial şəbəkələrdə paylaşın və ən əsası videomu bəyənin və bildiriş açmağı unutmayın, bildirişi. Özünüzə yaxşı baxın, növbəti videoda bölümdə görüşünə dək, Allah amanda.